işte ya neyle bitir. Takipçilerine canlı bir başlattığı soruyor. Sağ hürmetli dostlar, 3 Noyabr haftanın pazar günü 2019 yılı yaşıyorduk. İstirahat günü ve idmanda Instagram ve idmanda 104 FM'den canlımıza başlayırıq. Mesajlar olduqca okuyacağım. Futbol gündemini müzakirə edəcəyik. Aydan Məmmədova hoş geldiniz. Dünən İspanya La Liqasında 38-ci dəqiqədə penalti ilə Messi'nin vurduğu golu önə keçən Barcelona 8 dəqiqə qapısında 3 gol gördü və 3-1 hesabıyla gözlənilməz məğlubiyyətlə üzləşdi. Real Madrid isə Eibar'ın qabiliyyətini qıramadı 0. 0 Sevilla Atletico Madrid oyunda. Hərəyə 1 gol vuruldu və hərəyə 1 xal qazanıldı. City və Liverpool qalib gəldiyi halda turda İngiltərə Premier Liqasında United məğlub oldu. İnter əzimkar qələbəyə Juventus'a xal itirmədən qeydə qalan turda qələbə ilə başa vurmağı başardı. Beşiktaş Antalya səfərində Antalya'nı məğlub etdiyi halda Trabzon Göztepe'ye məğlub oldu. Alanya Başakşehir 5-2 oldu. Bugün səfərlər başa Kayseri səfərində mücadilə aparacaq. Suallarınız ve fikirleriniz olduğu için okuyacağım. İdmanda Instagram ve İdmanda izledik önden canlımız başlıyor. Bəli. Real ucuzdu. Ucuzmadı. Heç şey elədi. Betis'le oyunda daha dəqiq deyim. Emir'i salam. Sabah çok maraqlı bir efir olacak. Bir tane əla sual hazırlamışam sabaha. Bura Nərmanov rayonudur. Bütün güclü küləklə bağlı Nərmanov da Binəqədi rayonunda Yasaman rayonunda güclü küləklər kiminizdə başın üstündə darbaza aşıb, kiminizdə su çəni, kiminizdə naves uçub qalıb altında, kiminizdə ağac düşür üstündə.
düzenlemek istedir. Sual ve fikirleriniz varsa kabul etmeye hazırım. Sabah akşam 8'de canlı efirimiz olacak. Dünən Bavariya Eintracht Frankfurt'a 5-1 sayıbla darmadağına məğlub oldu və bu Bavariya adına bir ağırsılıq oldu. Dünənki küləkdən əsər əlaməti yoxdur. Amma sabah gün ərzində maksimal temperatur 13 dərəcə olacaq və fasilələrlə yağış yağacaq, axşama doğru bəzi yerdə yağışın intensiv olması gözlənilir. Samira xanım, xoş gəldiniz. Biznesiniz necə gedir? Bu momentdə, bu anda Azərbaycan Prezidentinin söylədiyi bir cümlə yadıma düşür. Bir kiçik biznesmenlər, sahibkarlar, daha doğrusu bir biznes qurmaq istəyir. Bəzi dövlət məmurları zəli kimi onların canına çöküb qanlarını soğururlar. Bu dözülməz haldır. Gələn həftə Şampionlar Liqası var. Barcelona səfərdə məğlub etdiyi Slavyan Praqa ilə Camp Nou-da oynayacaq. Real Madrid Galatasaray ilə oynayacaq. Qarabağ isə Apoel qonaq olacaq. İdmanda Instagram səhifəsi və İdmanda 100 dəfə YouTube kanalında bərabərimiz davam edir. Həqiqətən əhla hava var. Salam aleykum. Hoş geldiniz. Bu hafta olabilir idmanda programında final olsun. Çünkü bizim bir İstanbul seferimiz gözlenir. Ve idmanda görüş layısı çerçevesinde İstanbul'da yaşayan meşhur simalarla müsahibelerimiz mesela tutulur. Veyahut da noyabr 3. 10 günlüğüne kalsa bizim bu seferimiz. O zaman noyabrın 15'inde kaldığı yerde finalımız. Mavi telefonumda final devam edecek.
demirəm yaxşı və yaxud da əla, amma hər halda orta bir pazarlıq eləmək istəyən bir şəxs, ailə başçısı ən azı 150 manat özünə götürüb iri marketlərə getməlidir. Bu 100% də dostlar. Qiymətlər günü-gündən oynayır. Həftə sonu kampaniyalar da var idi. Məsəl üçün, Bravo. Bravo-dur. Amma qiymətlərin bir bazı artığını şahid olduq, amma kampaniyalar var idi. Qabiyan alana qabiyan, şinyatlarda kampaniyalar var idi. Zidaratlara da var idi kampaniya. Bir çox ərzaq məhsullarında var idi kampaniya. Ət və ət məhsulları çox baha idi. Allah hamıya ruzu yetirsin ki, ala bilsin. Mobil telefon uğrunda yarışımız isə bu həftədə öz qaldığı yerindən davam edəcək. Mən də canlını bağlayıram. Hələlik. Canlı videonu sonlandırmaq üçün.